Üzgünəm, cənab xəlifə. Munzər çox mərdliklə döyüşdü. Allah rəhmət eləsin. İzin versən, intiqam almaq üçün meydana çıxaram. Yox, İbn-i Müti. Kimin hünəri var çıxsın qarşıma. Sən kimsən? Üzünü niyə örtmüsən? Nümeyrin oğlu. Əgər danışdığın kimi döyüşə bilirsənsə, meydana çıx. Cavab ver, kimsən? Döyüş meydanında hər kəsin qılıncı onun kim olduğunu tanıttırır. Ən məharətli döyüşçünü meydana göndərsən, kim olduğumu bilərsən. Onun dərsini ver. Mən Hətəbəm. Mənə Şamlı Fərati Yəlyəl deyərlər. Sənin adın nədir? Məni narahat elədin, arı. De, səni necə öldürüm? Hər halda döyüşü çox uzatmaq fikrim yoxdur. Muxtar! Muxtar doğrudan da bir möcüzədir.